Gülaflı məscidi. Kənd tərəsindəki məscidimiz. Üstü çökübdü. Allah bunlara nəhlət eləsin. İndi onlar özləri uçurubdu, yoxsa nədirsə, bu da kənd tərəsindəki məscidimiz. Eynən bunun da ağzın böyükkənlik basıb. O Gülaflı hamamı. Köhnə qədim hamam. Və üzü belələr. Baxın, indi hamı Mais Məlimgilin evi. Ondan sonra nə bilim. Burada yaşayanlar da yadımdan çıxıbdı. Valla üzürü hesab edən hamısının. İndi çəkirəm. Hərə öz yerinə baxar yəqin ki, inşallah. Yenə də uçan qaya, isti qaya, bu tərəflərdə. Hamı istəmişdi ki, buraları da çək, buraları da bax. Çəkirəm ki, hamınız bir daha baxasınız.